İsrailin müdafiə naziri Yoav Qalantın vəzifədən kənarlaşdırılması etirazlara səbəb olub. Paytaxt Təl-Əvivdə 10 minlərdən insan gecə ilə küçə və meydanlara axın edib, yolları bağlayıb. Təhlükəsizlik qüvvələri aksiyanı dağıtmaq üçün su şırnağından istifadə edib. Yoav Qalant məhkəmə islahatı planına qarşı etiraz etdikdən sonra vəzifəsindən kənarlaşdırılıb. Etirazların miqyasını nəzərə alaraq Prezident İsaq Herzog hökuməti islahat planlarını dayandırmağa çağırıb. Amerika rəhbərliyi də vəziyyətlə əlaqədar narahatlığını ifadə edib və hökuməti güzəştə getməyə səsləyib. Qeyd edək ki, məhkəmə islahatı hakimləri təyin edən komitə üzərində rəhbərliyin qərar verməsini nəzərdə tutur. Bundan başqa hökumət başçısı idarə etmək üçün uyğun olmadığı halda məhkəmələrin onu vəzifədən kənarlaşdırması səlahiyyəti də məhdud olacaq.